Azərbaycan oktyabrın 18-də tarixinin ən mühüm günlərindən birini, yəni müstəqilliyini qeyd edir. 22 il bundan öncə, yəni 1991-ci ildə Azərbaycan öz müstəqilliyini bərpa edib. Azərbaycan Respublikasının Ali Soveti 1991-ci il oktyabrın 18-də keçirilən iclasında Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktını qəbul edib. 1991-ci il dekabrın 29-unda Azərbaycanda ümumxalq səs verməsi keçirilir. Azərbaycan xalqı yekdilliklə Respublikanın dövlət müstəqilliyinə tərəfdar çıxır. 1992-ci ilin mayında Milli Məclis Azərbaycan Respublikasının dövlət himni, az sonra üç rəngli bayrağı içində alov olan 8 guşəli oldu təsvirli dövlət gerbi təsdiq edir. Oktyabrın 18-i 1992-ci ildən Azərbaycanda bayram günü kimi qeyd edilir. Təəssüf ki, bəziləri Azərbaycan tarixinin bu cür önəmli səhifəsindən bir xəbərdir. Yenə gənclər məlumatsız olsa dərd yarı. Heç yaşlı nəsil də bu günün Azərbaycan üçün önəmindən xəbərdar deyil. Bugün nə günüdür? Bugün həftənin 5-ci günü. Demek cuma günü o hemreli günü. Bugün ne günü? Bugün istirahat günüdür. Bugün ne günü? Bilmiyorum. Ama öz tarihine bir yana kalmayanlar da var. Bugün ne günü? Bugün gelsem müstakil günü. Bugün ne günü? Müstakillik günü. Bugün ne günü? Müstakillik günü. Tarihçiler Azerbaycan'ın 22 yıllık müstakilliği tarihinde büyük nailiyetler elde ettiğini deyir. Müstəqillik illərində ölkəmizin keçdiyi inkişaf yolu bir çox ölkələrin 100 ildə keçdiyi yola bərabərdir. Təkcə son 10 ili 2003-2013-cü illərə diqqət yetirsək, Azərbaycan dövlətinin hansı yerdən hansı yerə gəldiyinin şahidi ola bilərik. Bu həm daxili siyasət, həm də xarici siyasət sahəsində baş verib. Fikir verin. Daxili siyaset sahasında Azerbaycan yeniden dikilen, kurulan bir ülkeye çevrilib, insanların hayat şəraiti yaxşılaşıb, Azerbaycan davamlı sabit inkişaf eden bir ülkeye çevrilib. Xarici siyaset sahasında Azerbaycan heç bir yeni müstəqil dövlətin, postsovet məkanında olan dövlətlerin keçə bilmədiyi bir yolu keçib. Bu 22 ildə Azərbaycanın qazandığı nailiyyətləri sadalayan millət vəkili vurğuluyor ki, əgər müstəqilliyimiz bərpa olunmasaydı, indi gənclər dünyanın aparıcı universitetlərində təhsil almazdı. Azərbaycan dövləti düşünülmüş şəkildə öz gənclərini xarici ölkələrə oxumağa göndərir. Müstəqillik şəraitində yaşamasaydıq bu mümkün olmazdı deyə Musa Qasımlı əlavə edir ki, müstəqilliyimiz bizim üçün bir dəyərdir. Dəyərin isə heç bir qiyməti olmaz. Nərmin Əhmədli, Vüsal Babayev, Yurt Xəbər.